Hakikaten mümin olan insan her bir günahtan çekinmelidir, korkmalıdır. Günah istəyir balaca olsun, istəyir böyük olsun, mümin olan insan korkmalıdır o günahları etməkdən. Nə üçün? Aşağıda indi zikr eləyəcəyimiz səbəblərə görə. Birinci növbədə həqiqətən Allahu Teala qullarını istər balaca, istər böyük günahlara görə hesaba çəkəcəkdir. Və qiyamət günü heç kimə zülm olmayacaqdır. Allahu Teala heç kimə zülm etməz. Və bütün günahlara görə Allahu Teala'nın hesab çəkdiyinə dair dəlil Allahu Teala belə buyurur. Femen ya'mal misqala zerratin hayran yara ve men ya'mal misqala zerratin şerran yara. Kim misqal zerresi qədər xeyir edərsə onun qarşılığını, mükafatını tapacaqdır. Kim misqal zerresi qədər günah işləyərsə onun da qarşılığını, onun da cəzasını görəcəkdir. Və həmçinin Allah Teala başqa bir ayəti kərimədə buyurur ki: "Və mə yəlfizu min qavlin illə lədeyhi raqibun atid." Demək Allahu Teala o qulun dediyi sözü yazmaq və etdiyi əməli yazmaqdan ötəri onun yanında təyin etmiş olduğu iki mələk vardır. Hər bir insanın yanında Allahu Teala iki mələyi görevləndirmişdir, vəzifələndirmişdir ki, dediyi sözləri və etdiyi əməlləri yazsınlar deyə. Və buna görə mümin diqqətli olmalıdır ki, hər bir dediyi söz yazılır. Və ikinci səbəb odur ki, insan etdiyi günahın balacalığına yox, o günahı kimə qarşı edir ona baxmalıdır. Ona görə Hilal ibn Sa'd rahimehullah buyurur ki, sən deyir etdiyin günahın balacalığına baxma. Sən o günahı kimə qarşı etdirsən, onun əzəmətliliyinə bax. Yəni Allahın əzəmətliliyinə bax. Ki sən o kiçik günah da olsa, o əzəmətli olan Allaha qarşı edirsən. Və həmçinin üçüncü səbəb odur ki, insan bir balaca günah eləyir, elə zənn eləyir ki, o günahı kiçik günahdır. Amma o günah Allahın endində əzəmətli ola bilər. Çünki günaha insanların baxışı ilə Allahu Teala'nın baxışı eyni deyil. Ola bilər insan etdiyi günahı kiçik günah görsün. Amma o Allahın qarşısında əzəmətli olsun. Ona görə münafiqlərin iman etməklərinə baxın. Onlar imanı küçümsəyirdilər. İman etmişik deyə özlərini qələmə verirdilər. Ancaq qəlblərində Allaha küfür bəsləyirdilər. Və ona görə insan gərək möhtərəm müsəlmanlar günahların hər birisindən çəkinsin. Böyüyündən də, kiçiyindən də çəkinməlidir. Allah qorusun hər birimizi balaca, böyük bütün günahlardan. Dördüncü səbəb odur ki, ola bilər ki, insan o etdiyi o kiçik günah səbəbi ilə Allahu Teala'nın qəzəbinə gəlsin. Buna görə İnsan çəkinməlidir günahların hər birindən. Beşinci, insan nə qədər kiçik günahları küçümsəyərsə, o küçümsəmələri onun həlakə aparıb çıxıb, həlakə düşməsinə səbəb olar. İnsan nə qədər küçümsəyərsə, balaca görərsə günahı, o onun həlakına səbəb olar. Ona görə insan gərək
İstəyir balaca böyük günah etdikdən sonra gərək Allahu Teala'ya istiğfar edib ondan bağışlanma tövbe edib Allah'a qayıtsın. Balaca günahları edən insan, davamiyyətli edən insan qorxu var ki o günah üzərində bu dünyadan köçsün. Öldüyü zaman belə asiliklə günahlar üzərində bu dünyadan köçməsinə qorxu vardır. Ve hemçinin 7. sebep de odur ki küçük günahlar olsa bile insan ettiği o devamiyette olsa bile o küçük günahlar üzerinde onun kalbinde karaldır. Eğer o günahı ettikten sonra istiğfar etmese Allah-u Teala'dan bağışlanmak dilemese o ettiği o küçük günah onun kalbini karaldır. Ona göre Ebu Hureyre radıyallahu anhudan gelen hadiste Peygamber sallallahu aleyhi ve sellem böyle buyurur. Hakikaten kul diyor eğer bir hata ederse o ettiği hata onun kalbinde bir kara bir nokta yazılar. Kara bir nokta düşer onun kalbine. Eğer o deyir o günahından, o hatasından tövbe istiğfar ederse kalbi temizlenir. Ona göre mühterem Müslümanlar gerek her bir günahtan sonra isteyir balaca günah olsun, isteyir sözden olan günah olsun, isteyir feilden olan günah olsun, elimizle, dilimizle, ayağımızla ettiğimiz hata, sehv, nöksan, günah olsun gerek Allah-u Teala'ya tövbe istiğfar edek. Allah-u Teala'dan bağışlanmak dileyek. Allah-u Teala'ya kayıtak. Peşmançılık çekek. Peşman olduğumuzu gösterek. Ve hemçinin 8. sebep odur ki hakikaten günahları küçük görmek, küçümsemek ve onu balaca görmek insanın büyük günahlara düşmesine ve tehlikeye düşmesine korku vardır. Ebu demek Buhari ve Müslim'de gelen Ebu Hureyre radıyallahu anh'dan gelen hadiste Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur. La'anallahu s-sariqa yasriqul beydata fetuqta'u yedeh ve yasriqul hable fetuqta'u yedeh. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Allahu Teala o oğurluk eleyen insana lanet etsin ki o bir yumurta oğurlayır ve onun sonra elinin kesilmesine sebep olur. Ve bir kendir oğurlayır ve sonra onun eli kesilir. Ameş rahimahullah diyor ki yani bu şey onu balaca balaca şeyden başlayır sonra büyük işlere, büyük günahlara, büyük oğurluklara apardığına göre onun eli kesilmesine sebep olur. Çünkü bakın oğurluğa başlayan insan da o balaca oğurluğu onu küçümseyir, balaca görür. Sonra o oğurluk o balaca şeyi uğurlamak üzerinde devamiyetli olması getkede onu daha da büyük şeylerin uğurlamasına, daha da büyük günahlara yüklenmesine sebep olur. Allahu Teala bizleri balaca ve büyük bütün günahlardan korusun. 9. sebep odur ki hakikaten günah başka bir günahı çağırır. Hakikaten günah ardınca başka bir günahı getirir. Çünkü balaca günah ardınca başka bir günahı getirir. Belenikle hatta o yere gelir çatır ki insanın kalbinden imanın esli çıkar ve korku var ki o pis sonluk üzerinde bu dünyadan köçsün. Allah-u Teala'dan isteyelim ki Allah-u Teala bizim her birimize güzel sonluk nasip etsin.
ve her birimize imanın şirinliliğini dadmağa nasip etsin. Hemsinin mümin büyük balaca bütün günahlardan korkmalı, ondan çekinmelidir. Onuncu sebep odur ki, balaca günahın üzerinde ısrar etmek, yani davamiyetli olmak, sonunda büyük günaha çevrilir. İnsan balaca günah üzerinde o kadar verdiş edir, o kadar adet edir, o kadar devam edir ki, sonra o büyük günaha düşür ve büyük günaha aparır. Demek İbn Abbas radıyallahu anhümenen gelen bir sahih eserde deyir, bir kişi gelir İbn Abbas radıyallahu anhümenen soruşur. Deyir ki, büyük günahlar hakkında soruşur. Deyir, o büyük günahlar yettidir mi? Cevabında İbn Abbas radıyallahu anhümenen deyir ki, 700'e yakındır. Ama İstiğfar, tövbe istiğfarla büyük günah yoktur. Ve balaca günah da devamiyetlilikle balaca olmur. Balacalıkta kalmır, büyüyür. Demek insan ne kadar tövbe ederse, büyük günahlardan da sonra tövbe ederse, demek onun büyük günahları silinir. Ama İnsan balaca günahlara hor görer, onu küçümseyer, onu küçük görer, balaca görer, onun üzerinde devam ederse o artık büyük günaha çevrilir. Ve Allah-u Teala buyurur, müttegilerin vesf ederek, müttegileri överek, tarifleyerek Allah-u Teala Kur'an-ı Kerim'de böyle buyurur. وَالَّذ۪ينَ اِذَا فَعَلُوا فَاحِشَةً O kesler ki, yani o şimdi olabilir, hata, her bir kesten hata baş verebilir. O kesler ki, bir münker bir iş ettikten sonra اَوْ ظَلَمُوا اَنْفُسَهُمْ Ya nefslerine zulmettikten sonra ذَكَرُ اللّٰهُ Allah'ı hatırlayanlarsa فَاسْتَغْفَرُوا لِذُنُوبِهِمْ Ve günahlarına göre Allah-u Teala'dan bağışlanmak dileyerlerse وَمَنْ يَغْفِرُ الذُّنُوبَ اِلَّا اللّٰهِ Allah'tan başka günahları kim bağışlayar? وَلَمْ يُصِرُّوا عَلَى مَا فَعَلُوا وَهُمْ يَعْلَمُونَ Onlar bildikleri halde günahlar üzerinde devamiyetli olmazlarsa Ulaika cezaohum mağfiratun min rabbihim. O kesler ki onların mükafatları Allah tarafından bağışlanmaktır. Ve cennetun tecri min tahtiha'l enhar. Altından çaylar akan cennetlerdir. Halidine fiha. Orada ebedi kalacaklar. Ve ni'me ecrul amilin. Amel edenlere ne güzel emeldir bu. Ne güzel mükafattır bu. Ne güzel böyle emel edenlerin halına. Sonra sebeplerden de biri odur ki, hakikaten günahlar üzerinde devam etmek insanı tövbe etmekten uzaklaştırır. İnsan ne kadar günah üzerinde devam ederse, tövbe edip Allah-u Teala'dan bağışlanmak dilemezse, o artık tövbeye böyle müvaffak olunmamasıyla tehlikesi vardır. Tövbe etmeye müvaffak olunmaz. Çünkü İbn Ebi Cemre rahimehullah diyor ki, facir olan, günahkar olan insanın kalbi diyor zulmet olar diyor. Orada diyor günahların girmesi diyor çok yüngüldür diyor. Yani o adamın, o kalbin günahlara düşmesi çok basitti, çok rahattı diyor. Ona göre deyir, görersen ki onlardan birine, o facirlerden, o günahkarlardan birine mevize olunduğu zaman,
Xeyrə, ibadətə, itaətə dəvət olunduğu zaman, mövüzə olunduğu zaman deyər ki, deyir, bu rahat olan bir şeydir, rahat. Rahat, rahatdır deyər keçər. Allah korusun. Ve 12. səbəb de odur ki, ola bilər insan o günahı, etdiyi günahı balaca görər. Amma o balaca günah onun cəhənnəmə girməsinə səbəb olar. O balaca gördüyü o günah, zənn elədiyi o günah, onu cəhənnəmə girməsinə səbəb olar. Baxın, İblis lənətullah aleyh bir günah elədi. Onun günahının qarşılığı nə oldu, günahının cəzası? Qiyamət gününə qədər lənət oxunmaq oldu ona. Görəsən, hansı əzəmətli günah idi ki, o iblis onu eləmişdi? Baxın, möhtərəm müsəlmanlar. Həqiqətən mümin olan insan günahların hər birindən çəkinməlidir. Ki, Allah-u Teala onu ola bilər ki, bağışlamasın. Ola bilər ki, cəhənnəmdə onu o günaha görə cəzalandırsın, əzab versin. Ona görə deyərdilər. Həqiqətən günahlar yaralar kimidir, yaralar. Ola bilər o yaradan birinin səbəbi ilə sən ölərsən. Ola bilər o yaradan birinin səbəbi ilə ölərsən. Ona görə Əbu Bəkr radiyallahu anhudan rəvayət olunur ki, deyirdi. Ümütsüzlüyə qapanmayın. Allahu Teala böyük günahları belə bağışlayır. Amma çox da sinənizə, döşünüzə vurmayın. Çünki Allahu Teala kiçik günahlara belə cəza verir, əzab verir. Kiçik günahları kiçiksəmə, kiçik görmə. Kiçik günahlar üzərində davam olma, davamiyyətdə olma. Allahdan qorx. Ola bilər ki, o kiçik günah sənin cəhənnəmdə qalmağa səbəb olar. Cəhənnəmə düşməyə səbəb olar. Ona görə İbn-i Qayyim Rahiməhullah gözəl deyirdi. Sən deyir, daşların o xırda balacalığına baxma. O uca gördüyün, əzəmətli gördüyün dağlar o balaca daşlardan yaranıbdır. Ona görə möhtərəm müsəlmanlar, gərək diqqətli olaq. Dediyimiz hər bir sözə diqqət edək. Etdiyimiz hər bir əmələ diqqət edək. Allah-u Teala'dan istəyirəm, Allah-u Teala bizləri eşidib faydalanan qullarından etsin. Vallahu Teala ə'lə və ə'ləm. Və sallallahu alə nəbiyyinə və səlləm.